Bugün Bakı Apellyasiya Məhkəməsində məhbusların qaçmasına kömək göstərməkdə təqsirləndirilən müğənni Fədayi Laçın və digərlərinin barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Oxlaz xəbər verir ki, Hakim İlmar Rəhimovun sədrliyi ilə keçən prosesdə qərar elan olunub. Qərara əsasən Fədayi Laçının cəzası 2 ilə endirilib. Konvoy taborunun komandiri Bəhruz Abdullayevin cəzası 3 ilə, Fuad Hacıyevin cəzası 4 ilə, Yunan Atakişiyevanın cəzası isə 5 ilə endirilib. Xatırladaq ki, 2017-ci ilin oktyabrın 23-də Bakıda məhbusların qaçması ilə bağlı cinayət işi üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə müğənni Fədayi Laçın 5 il, penitensiar xidmətin tabor komandiri Bəhruz Abdullayev 9 il, qaraul rəisi Ceyhun Səmədov 9 il, müavinləri Tural Poladxanov 8 il 6 ay, Fuad Hacıyev 8 il 6 ay, taksi sürücüsü Məhəmməd Hacıyev 7 il, Yunan Atakişiyeva 6 il, Aqil Nəcəfov 9 il, İsrafil Soltanov 7 il, Şahmar Bəylizadə 7 il, Tərlan Zeynalov 7 il, Anar Əsgərov 7 il və Əli Ağami 20 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən Bəhruz Abdullayevin ittiham olunduğu Cinayət Məcəlləsinin 179-cu maddəsinə bəraət verilib və 311-ci maddəsi isə ittihamdan xaric olunub. Hökmdən narazı qalan Fədayi Laçın və digərləri apellyasiya şikayəti veriblər.